Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Ermənistan hakimiyyəti sülh məramlıların öhdəliklərinin nədən ibarət olduğunu bizə göstərə bilərmi? Bu barədə hansısa bir yerdə yazıldığını görmüsünüzmü? Konkret az xəbər verir ki, bu barədə İrəvanda Respublika meydanında mitingdə iştirak edən Ermənistanın 3-cü prezidenti Serj Sarkisyan jurnalistlərə müsahibəsində deyib. O qeyd edib ki, Rusiya sülh məramlıları 9 noyabr 2020-ci il tarixli bəyanatda göstərilən hər şeyi edilər. Öz problemlərinizi başqalarının üzərinə yıxmayın. Mənfi 4 il əvvəl keçmiş hakimiyyət günahkar idi. İndi onları günahlandırmaq çətindir. Ona görə də sülh məramlıları, rusları günahlandırırlar. Bəli, hamımızın Rusiyadan gözləntilərimiz daha çox idi. Amma əgər biz döyüşmürüksə, niyə başqası bizim yerimizə bunu etməlidir? Onlar bizim müttəfiqimizdir deyə nə olursa olsun, bizim üçün hər şeyi edə bilməzlər deyə Sarkisyan bildirib. Sabiq prezident problemin həllinin mümkünlüyü ilə bağlı sualı cavablandırarkən deyib ki, mübarizə aparmaq və müqavimət göstərmək lazımdır. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.